İdeya açıq məkanlar üçün geniş spektra malik, xüsusi üslublu, memari metal və taxta məhsulların, müasir bağ və park mebellərin, o cümlədən şəhər dizayn elementlərinin istehsalı ilə məşğul olan tanınmış Azərbaycan şirkətidir. Bugünkü gündə 10 minlərlə ideyalar və fərqli dizayn var. Biz də ideya komandası olaraq hər zaman yeniliklər üzərində çalışırıq. İdeyanın nadir məhsul kolleksiyaları var və hər zaman bu kolleksiyalar yenilənməkdədir. Bugün təqdim edəcəyimiz məhsullar ofislərinizi, evlərinizi və bağlarınızı öz gözəlliyi ilə bəzəyə bilər. Təbiətdən və canlılardan ilhamlanaraq istehsal etdiyimiz bu məhsullar öz unikallığı ilə seçilir. Müxtəlif materiallardan hazırlanaraq istənilən interyer və eksteriyerə uyğunlaşdırmaq olar.